Adab qada al haja. İhtiyacı ödəməyin ədəbləri. Ayaq yolunu getməyin ədəbləri. Nəam. Yecib alen yestetir an ayunun nas. Birinci ona vacibdir ki insanların görəcəyi yerdən uzaqlaşsın. Yəni uzaqlaşsın, daha gizli bir yerdə ərkəzmə desin. Yedxul fi hada al hamamat yughliq al bab. Məsələn, insan ayaq yoluna gedəndə tam qapını açıq qoyması olmaz yəni bu şəkildə. Au yestetir bi jidar bi şəcərə bi səyara. Və yaxud məsələn ağacla, ağacın arxasına və yaxud maşının və yaxud hər hansı bir divarın arxasına ehtiyacını ödəyir. Au yub'id. Yaxud insanların görməyəcəyi şəkildə insanlardan uzaqlaşır. La ya'ti al-haja fi amakin yu'zi fiha an-nas. Və yaxud insanların əziyyət insanlara əziyyət olacaq yerlərdə ehtiyacını ödəməməlidir. Məsələn, amakin julus an-nas tahta al-ashjar al-muthmira al-dhilal. Məsələn, insanların oturduğu yerə və yaxud meyvə verən ağacların altına və yaxud insanların kölgələndiyi yerlərə ayaq yolundan çıxmaq haramdır. La yabul fil ma' ar-rakid ad-da'im. Və həmçinin axar olmayan sulara ayaq yolundan getmək, su başına çıxmaq həmçinin haramdır. Ya la yadkhul ila al-hammam bi şey fihi zikrullah. Mushaf, kutub al-ilm. Həmçinin ayaq yoluna gedəndə Allahın zikri olan bir şeylə ora daxil olmaq olmaz. Məsələn, Quranla və yaxud Allah ayələri o yazılmış hər hansı bir şeylə ayaq yoluna getmək olmaz. Naam, yanqati an zikrillah. Eyni zamanda ayaq yolunda olduğu zaman Allahı zikr etmək olmaz. La istiqbil al-qibla wa la istadbirha. Nə üzünü, nə arxasını qibləyə çevirməsi caiz deyildir. Qabla an yadkhul yaqul bismillah, Allahumma inni a'udhu bika min al-khubthi wal-khaba'ith. Ayaq yoluna girməzdən öncə bu şəkildə deyir ki, bismillah, Allahumma inni a'udhu bika min al-khubthi wal-khaba'ith. Bu zikri oxuyaraq ondan sonra içəri girir. Wa idha kharaja qala ghufranak. Çıxdıqda isə deyir ki, ghufranak. يقدم اليسرى عند الدخول واليمنى عند الخروج. Girdikdə sol ayaqla girir, çıxanda isə sağ ayaqla çıxır. Naam. İza la yamas zakru bi yamini. Ayaq yolunda ehtiyacını ödədiyi zaman cinsiyyət üzvünü sağ əllə tutmur. Yasah an yabul qa'iman bi şartayn. O ki qaldı ayaq üstündə ehtiyacını ödəməyə su başına çıxmaq. Alimlər deyir ki, bu iki şərtlə icazəlidir. Al-awwal an ya'man min inkishaf al-awra. Birincisi, an-awra la tankashif. Birincisi əmin olmalıdır ki, övrət yeri açıq qalmayacaq. Yəni kimlərsə onun övrət yerini görməyəcək. Əs-sani ya'manu la irtad alay rashash al-baw la yatanajjas. Həmçinin ikinci də əmin olmalıdır ki, su başına çıxanda onun üzərinə necasət onun üzərindən sıçramayacaq. Yəni geri dönməyəcək üzərinə. Yəni yer bərk olarsa onun üzərinə geri qayıtma ehtimalı var. İzən taha min qada al-haja la bud min tathhir al-makan. Əgər insan ehtiyacını ödəyərsə, mütləq həmin yeri, bədənin üzvünü mütləq təmizləməlidir. Naam, yutahhiru al-makan imma bil-ma. Həmin yeri ya su ilə yuyursan, aw bil-hijara, al-manadil, al-akhshab, al-khiraq. Və yaxud deyək ki, daşla təmizlənir və yaxud kağızla və yaxud taxta parçası ilə və yaxud parça ilə bu kimi şeylərlə təmizlənir. Naam, ishtarat fil hijara wal manadil hadhihi al ashya an takun tahira la najisa. Bu parça, kağız kimi, daş kimi şeylərdə şərt odur ki, birincisi təmiz olmalıdır, mundar olmamalıdır. Wa la takun muhtarama, yani la yumkin an yatatahhar bil masahif bi awraq al ilm. Həmçinin hörmət olunan kağızlar olmamalıdır. Məsələn, deyək ki, Quran vərəqi və yaxud Allahın adı yazılmış, yaxud elmi kitablar yazılmış hər hansı bir vərəqlə təmizlənmək olmaz. Və la takun ta'am lil ins aw lil cin aw li dawab al ins aw li dawab al cin. Və həmçinin insanların və cinlərin yeməyi ilə, həmçinin insanların miniklərinin və həmçinin cinlərin miniklərinin yeməyi ilə təmizlənmək olmaz. Naam, wa la bud min thalatha masahat, thalatha ahjar, thalatha banadil, aqal şey. Mütləq bu təmizləməkdə mütləq ən azı 3 dənə daş və ya 3 dənə kağız parçası və ya 3 dənə parça hissəsi olmalıdır ən azı. Naam, fa iza hasalat hasala an-naqa' hasalat an-nazafa bi thalath ahjar iktafa wa illa yazid hatta yahsal an-naqa' wa ya'rif an-naqa' bi an yarja' al-mandil wal hajar jaf laysa fi athar bawl wala qa'id. Əgər 3 dəfə ya təmizlənərsə artıq yenidən təmizləməyə ehtiyac yoxdur. Yox, əgər təmizlənməzsə ta ki təmizlənənə qədər davam etməlidir. Və bunun təmizlənməyi də nə ilə bilinir? Yəni sonuncu daşın və yaxud parçanın və ya kağızın təmiz şəkildə dönməsi ilə. Yəni artıq sonuncunun üzərinə necasət bulaşmazsa deməli artıq həmin yer necasətdən təmizlənmişdir. Naam. İn qata al-əsər bi 6 masahat, 6 ahjar, yustahab lahu an yaqta ala adad fardi.
يزيد السابعة، وإلا كان الطهارة صحيحة. مثلا deyək ki o cinsiyyət üzrünü təmizləyəndə və yaxud ön və arxanı təmizləyəndə 6 dəfə 6 kağız parçası ilə təmizləndi. Yəni 6-cı da təmizləndisə, yəni müstəhəbdir ki, yəni tək olsun deyə 7-cini də edərək təkiləşdirsin, amma etməsə belə artı o təmiz sayılır. Al-muslim yekun vasat fi at-tahara. Yəni yettəqi Allah subhanahu fi taharati, la yuwaswis ولا يتهاون في الطهارة يكون وسط والله أعلم. مسلمان تمزديكته orta yolda olmalıdır. Her bir şeyde olduğu gibi bu meselede de orta yolda olmalıdır. Ne vesvese sahibi olunmalıdır. Yani bazılar vesvese de olur. Deyir ki yani ben artık yani temizlenmemişim diye sayını artır ve bazıları da ki səhlənkarlıq edir ve temizlenmirler. İnsan bunun hiçbirinde olmamalıdır. Orta yolda olmalıdır. Düzünü Allah bilir.